Salam, hörmətli izləyicilər. Məntiq dərslərim davam edir. Belə bir tip olur. Bütün qəbullarda olur. Həm MİQ imtahanlarında, həm magistraturaya qəbul, həm digər ümumiyyətlə dövlət qulluğu qəbullarında iştirak edir. Bu tiplər belə həll olunur. Bərabərləşdirilir. Alt-alta, aydındırma. Bu ifadədir, verilib, qaydadır. Yəni, bu qaydadır. Bu isə sualdır. Bunlar alt-alta bərabərləşdirilir. X kvadrat bərabərdir 16. Bu isə X bərabər 4 deməkdir. Y kub bərabərdir 125. Bu isə Y bərabərdir 5 deməkdir. İndi bunları tapdıqdan sonra verilmiş qaydada yerinə qoymaq lazımdır. X-ın yerinə 4, Y-ın yerinə 5 qoyub ifadənin qiymətini tapmaq lazımdır. Bax belə, cavab 70. İkinci bir nümunəyə də baxaq. Yenə həmin qayda ilə bərabərləşdirmək lazımdır. Alt-alta, belə, 4A bölü 3 bərabərdir 20, buradan A 15-dir, 2B bölü 7 bərabərdir 4, buradan B 14-dür. Sonra A-nın, B-nin qiymətlərini tapdıqdan sonra verilmiş qaydada yerinə qoyub hesablamanı aparırıq. A hərfinin yerinə 15, B hərfinin yerinə 14 qoyuruq və cavab 69. Belə, bir dənə baxaq. Üçüncü nümunə, yenə həmin qayda ilə bərabərləşdiririk. 2A kvadrat bərabərdir 50, buradan A 5 alınır. 3B kub bərabərdir 24, B kub bərabərdir 24 böl 3, B bərabərdir 2. Sonra A-nın və B-nin qiymətlərini verilmiş qaydada yerinə qoyub hesablamaq lazımdır. A-nın yerinə 5, B-nin yerinə 2 qoyub cavabı 8 alırıq. Bir dənə də baxaq. Dördüncü sual biraz digərlərinə nisbətən sadə deyil. İki tənliklidir. Biri üç bıçaqla, biri dörd bıçaqla qaydalar. Bu sual tələb olunur. Bax, üç bıçaq, dörd. Elə bil ki, bu A-dır, bu B-dir. Aydındır mı? Bu A-dır, bu B-dir. Və sən üç bıçaq bərabərliyində, üç bıçaq qaydasında. Bax, burada. A hərfinin yerinə 3, B hərfinin yerinə 4 qoyursan. Aydındır mı? Çünki sən 3, 3 bıçaq 4-ü, 3, 3 bıçaq 4-ü hesablayırsan. Yəni, bu A-dır, bu B-dir. Bu belə. İndi 2, 3 bıçaq 1. Hesablamaq üçün, bax, təkrar edirəm. Yəni, A hərfinin yerinə 2, B hərfinin yerinə 1 qoyursa. Verilmiş qaydada, 3 bıçaq qaydasında. Üçüncü mötərizə 4 bıçaqdır. Məsələn, 5, 4 bıçaq 10. İndi bu adı bu B-dir sanki və həmin qiymətləri, bax, 4 bıçaq qaydasında, yəni bərabərlikdən sağda A-nın və B-nin yerinə qoyub hesablayırsan. Cavab 25. Belə. Beşinci sualı isə mən MİQ imtahanı səhifəsindən aldım. Bu da maraqlıdır, bir damcı biraz digərlərinə bənzəmir. Dediyim qayda ilə alt-alta bərabərləşdirmək lazımdır. A bərabər 12 plus B, B bərabər B, A minus 3, B bərabər 2. Aydındır mı? Bax, alt-alta bərabərləşdirdim. İndi bu qalsın burada. B bərabər B-də də bir şey yoxdur. Yenə üçüncü bərabərlikdə A hərfinin yerinə, aydındır mı, əvəz etmə üsulu 12 plus B yazıram. Baxın, 12 plus B yazıram, yəni A hərfinin ifadəsini və buradan bu tənlikdən B hərfinin qiymətini tapıram. Əslində, A hərfin qiymətini də tapmışam, amma heç lazım deyilmiş. Əslində, onu tapmasaq da olar. B hərfinin qiyməti 5. Sonra sual budur. B 4 bıçaq 1. Bu, B hərfinin qiymətini 5 almışıq. 5 kvadrat 1 hesablamaq lazımdır. Qaydamız bu idi yuxarıda, eləmi? Bax, yenə həmin qaydaya əsasən, bu A-dır, bu B-dir sanki, tamam mı? Bu A-dır, bu B-dir. Ona görə sən sağdakı ifadədə A-nın yerinə 5, B-nin yerinə 1 qoyub ifadənin qiymətini 2 tapırsan. Belə. Uşaqlar, bir dənə də sev tapışırıqım var. Baxın, bunu qeydə alın. Alın, gözləyirəm bir neçə saniyə. Bunu qeydə alın və həll edin. Yaxşı, lazım olarsa yorumlarda yaza bilərsiniz mənə. Mən sizin doğru olub-olmadığınızı təsdiqləyərəm. Aldınız mı? Tamam, görüşərik. Sə
Size uğurlar.